Gürcüstanda epidemioloji vəziyyət qəfil pisləşib. Ölkənin xəstəliklərə nəzarət mərkəzinin rəhbəri Amiran Qamkrelidze bu barədə açıqlama verib. O bildirib ki, böyük ehtimalla Gürcüstanda koronavirusun ağır 4-cü dalğası başlaya bilər. Səhiyyə Nazirliyi isə bəyan edib ki, ölkədə koronavirusun Hindistan variantı olan Delta ştamma sürətlə yayılır və ona yoluxanlar arasında uşaq və gənclər də var. Nazir müavini Tamar Qabunyanın sözlərinə görə çalışdığı qurum xəstəxanalarda əlavə yerlər hazırlayır. Koronavirusu uşaqlar üçün bizim 200-ə qədər yerimiz var idi. İndi isə yerlər çatışmır, biz əlavə çarpaylar hazırlamalı olduq deyə nazir müavini qeyd edib.